Uşaq olarkən hamımız kağızlarda nələrsə düzəltməyə çalışmışıq. Ancaq bilirsinizmi, kağızlarla işləmək özü birinci sənətdir. Kvadrat şəkilli kağız parçalarını kəsmədən və yapışdırıcı maddə istifadə etmədən, sadəcə qatlayaraq müxtəlif canlı və cansız fiqurların düzəldilməsi origami adlanır. Bu sənət növü Yapon incəsənətinin bir hissəsi hesab olunur. Origaminin tarixinə nəzər salsaq görərik ki, onun ilk dəfə olaraq harada yarandığı bir müəmmadır. Hazırda daha çox Yapon mənşəli olduğu hesab edilsə də, əsasının qədim Çində qoyulduğu da söylənilir. Origami Yaponcadan tərcümədə ariqatlama, qami kağız mənasını ifadə edir. O dövrdə kağız qatlama sənəti festival və mərasimlərdə daha çox özünü biruzə verirdi. Ağ kağızdan gizli və müqəddəs elementləri saxlamaq məqsədi ilə istifadə olunurdu və hələ də bəzi məbədlərdə ondan yararlananlar var. Əsasən, düzbucaqlı və ya kvadrat şəklində olan kağızları qatlanılaraq canlı və cansız fiqurların hazırlanmasını bir sənət kimi qəbul etmək olar. Bu prosesdə kəsmə və yapışdırmadan istifadə olunmur. Əgər kağız kəsilərsə, bu origami sayılmır. Kəsmə və yapışdırma əməliyyatı varsa, bu sənət kriqami adlandırılır. Kriqamidə isə kağızdan hər tipdə istifadə etmək mümkündür. Alınmayanda alınmır. Mən origami sənətini bacarmadım. Sevinç Kərim, Bakı Live üçün. Hələlik!